ATV-nin Bizimlə Sən proqramı yeni uğura imza atıb. 5 uşağın sağalması üçün lazım olan 430 min manat vəsait toplanıb. Həmin uşaqlardan ikisi beta talasemiyanın ən ağır formasından əziyyət çəkir və donorları Türkiyədə tapılıb, orada əməliyyat olunacaqlar. Murad adlı uşaq isə dünyada yeganə ürək quruluşuna malik xəstəlikdən əziyyət çəkir. Amin adlı balacanın geri dönüş leykoz xəstəliyinə qarşı müalicəyə ehtiyacı var. Sonuncu Arzu adlı balacamız isə tubla fatiya Fanconi sindromundan əziyyət çəkir. Qeyd edək ki, bu Bizimlə Sən proqramında mövsüm ərzində keçirilən 3-cü böyük marafondur. Birinci marafonda 13 uşaq üçün lazım olan 1 milyon 28 min manat, ikinci marafonda isə bir uşaq üçün 3 milyon 672 min manat toplanıb. Onu da qeyd edək ki, tanınmış iş adamı Mübariz Mənsimov da marafona qoşularaq 60 min manat dəyərində yardım edib.